Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev düşmənə cavab zərbəsi endirildiyini açıqlayıb. O bildirib ki, Ermənistan silahlı bölmələrinin sərhəd boyu ərazidə təxribatlarının həmin bölmələrin dəfələrlə öz döyüş mövqeylərini dövlət sərhədinə doğru irəli çəkmə cəhdlərinin qarşısı qətiyyətlə alınıb. Hörmətli izləyicilərim, indi sizlərə videonun təfərrüatını deyəcəm. Ancaq əvvəlcə kanalıma abunə olun və bildirim zınqrovunu aktiv edin ki, bu cür xəbərləri hər daim diqqətinizə çatdıra bilək. Cavab tədbirləri nəticəsində dövlət sərhəd xəttində 2000 metrə qədər məsafədə olan bir çox mövqeylərimiz 1500-1700 metr irəli çıxarılıb. Bu yaxınlıqdakı yaşayış məntəqələrimizin və magistral yolların həmçinin şəxsi heyətin təhlükəsizliyini artırmağa strateji cəhətdən əlverişli istiqamətlərdə yeni sərhəd döyüş məntəqələrinin yaradılmasına imkan verir. Eyni zamanda düşmənin yaşayış məntəqələrinə, magistral yollarına və strateji əhəmiyyətli obyektlərinə nəzarət imkanları artırılıb. Mühəndis işləri görən silahsız sərhədçilərimizə və mülki şəxslərə qarşı silah tətbiq etməkdən çəkinməyən namərd düşmənin bütün təxribatlarını sərhədçilərimiz tərəfindən layiqli cavab verilib. Atəş nöqtələri susturulub, hərbiçiləri məhv edilib, düşmanın 5-6 qat artıq tələfat verməsinə nail olunub. Hərbiçiləri məhv edilib, düşmənin 5-6 qat artıq tələfat verməsinə nail olunub. Elçin Quliyev deyib ki, Ermənistan ilə dövlət sərhədinin Qazax və Əksafa rayonlarının ərazisindən keçən hissəsinin dövlət sərhəd xidməti tərəfindən mühafizəyə götürülməsi dövlət sərhədlərinin bütövlüyünün təmin edilməsinin başlanğıcı olmaqla yanaşı, Lələtəpədən başlanmış zəfər yürüşünün davamıdır. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrinin Ali Başkomandanı Cənab İlham Əliyevin müdrik rəhbərliyi və komandanlığı altında Silahlı Qüvvələrimiz tərəfindən yaxın müddətdə dövlətimizin ərazi bütövlüyünün təmin ediləcəyini və həmin ərazilərdə dövlət sərhədlərinin mühafizəsinin Azərbaycanın dövlət bayrağı altında təşkil ediləcəyi əminliyimiz gündən günə artır. Qələbəmiz anbaan yaxınlaşır. Dövlət sərhəd xidmətinin şəxsi heyəti də bu vəzifələrin icrasında şərəflə iştirak etməyə həmişə hazırdır.